Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Sizi Mehtabatdan salamlayıram. Bugün sizə Mehtabatda Bülbül Şarlıq Sarayının yaxınlığında 3 sot yarım torpağın içində yerləşən bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimiz 2 mərtəbə, pilus mansard. Həyətdə gördüyünüz belə bir setkası. Evin yan tərəfində, arxa tərəfində həyət üçün sanuzeli, bar verən meyvə ağaçları. Əzizlərim, evimizin gördüyünüz podvalı adam boyu dərinlikdədir. Əl artıq nə varsa, biz qadınlar bilirsiniz, həmçə bizdə banka, bol, mürəbbə, şorab oluyor ki, ləyən, teşt. Artıq şeylər ora yığdınsa, ev təmiz olacaq. Buyurun, əzizlərim, sizi evimizlə tanış edək. Əziz izləyicilərimiz, böyrünə gördünüz ki, parval adam dərinliyində prosu bu həyəti doldurublar ki, maşın rahat girsin deyə. Ağaça olan yer gördünüz ki, harası bir metr yarım evdən aşağıdır hissə. Bu evimizin giriş səsiydi. Bura qonaq otağı. Bura mətbəx. Əzizlərim, evimiz ümumi 6 otaqdan ibarətdir. 3 sot yarımın içində qiyməti 200 min manatdır. Çox gözəl qiymətdir, əzizlərim. Onu da qeyd edim ki, evimiz əşyalı satılır. Evində torpağında bıçası var. Sanuzellər ədəb yolu ayrı-ayrıqladı. Buyurun, əzizlərim, indi də evimizin öbür mərtəbələrlə tanış olun. Əziz izləyicilərim, bax, buradan da demək, qaraj kimi vaxt istifadə ediblər. Qaraja xodları, kim istəsə bunu maqazin deyə bilər. Yəni, məhlə ki, hastanın gündəyi talaba üçün lazım olur da. Bax, bu cürdə istifadə eləmək olar. Yəni, xodu küçəyədir. Bu reyimizin, əzizlərim, ikinci mərtəbəsidir. Bura bir yataq otağı. Bura sanuzel. Bura yenə bir yataq otağı. Bura yenə bir yataq otağımız, uşaq otağı. Bura ailə yataq otağı. Əzizlərim, ikinci və mansard hissədən həyətə çıxış var. Belə balkona çıxış var, yəni bura bizim cam balkonumuz. Çox gözəl səfalı yerdə yerləşir əzizlərim, havası gözəl. Sənəti də qəşəng qutca. Hipoteka yolu da mümkündür. Yəni, çox alıcıların məndən soruşur ki, evində, torpağında sənəti varmı? Çünki Mehtabatda əksər 70% evlərin kənd təsərrüfatı olur sənətləri. Amma sənəti maşallah, evində, torpağında qutcası var. İndi isə 3-cü mərtəbə mansard hissəsilə tanış olun. Əzizlərim, qeyd etdiyim kimi evin qiyməti 200 min manatdır. Real alıcı ilə qiymətlə razılaşmaya bir əsərin olacaq.